Sabahınız xeyir olsun. Yaqubun məktubu 1-ci fəsil. Biz indi oxuyacağıq. Burada bir neçə yerdən. Birinci parçaya ki biz oxuyacağıq. Bu 6-cı fəsilin bəndin 2-ci hissəsidir. Şübhə edən adam küləyin qaldırdığı və hərəkətə gətirdiyi dəniz dalğasına bənzəyir. Və 8-ci bənd. O qərarsızdır. Heç bir yolunda sabit deyil. Burada qərarsızdır sözü, deməli, qədim Yunan dilində dipsukos sözüdür. Və di 2 deməkdir. Psikos isə qəlb deməkdir. İki qəlbli insan, iki düşüncəli insan. O insan hansı ki, gəx belə düşünür, gəx belə düşünür. Onun düşüncələri tez-tez değişir. Möhkəm deyil o insanın düşüncələri. Bəlkə bir növ deyə bilərik, səthidir onun düşüncələri. Vəziyyətdən asılı düşünə bilir. Küləklərdən asılı düşünə bilir. Necə ki, biz 6-cı bənddə oxuduq ki, külək gəlir, dalğanı qaldırır, hərəkətə gətirir və sonra vurur. Dalğanı idarə eləyən küləkdir. Və o cür şübhə edən insanlar və daha doğrusu həmin bu insanlar Diphukos, iki düşüncəli insanlar bu cürədir. Mən deyərdim ki, biz hər birimiz həyatımızda olur ki, belə oluruq. Həmin deyilik, qərarsızıq. Bilmirik necə düşünmək lazımdır. Bizim düşüncəmiz dəyişə bilər vəziyyətdən asılı olaraq. Amma müjdə, xoş xəbər ondadır ki, Rəbb belə deyil. Rəbb belə deyil bizə qarşı. O baxır bugün bizə. O deyir, mən seçmişəm sənin haqqında necə düşünüm. Mən sənin haqqında düşünürəm. Yalnız İsa Məsihin çarmıqda olan bitirilmiş iş əsasında. Yalnız budur. Və bu tərpənməyəcək, heç bir külək, heç bir vəziyyət, heç bir sənin günahın, sənin səhv qərarın, iblisin heç bir ittihamı, heç nə bunu dəyişə bilməz. Rəbb seçdi, öz əqlində bir düşüncəyə malik olsun bizim haqqımızda və bu lütf düşüncəsidir. Və bu çox möhkəmdir. Mən bugün yadıma salırdım, necə biz təbiətə gedirdik piknik eləmək üçün, palatka götürürdük özümüzlə. Və palatkanı quraşdırandan sonra dəmirlər var idi, hansıları ki biz vururduq palatkanın qırağından, ki o palatka tərpənməsin, möhkəm olsun. Biz çalışırdıq onu daha dərinə vuraq, ki narahat olmayaq. Küləklər gələndə onu apara bilməsin. Allahın çox dərin kökləri var bu fikirlərə görə. Mən yadıma salırdım İsa Məsihin mismarlarını, hansılar ki onun əllərini deşirdilər. Və bu həmin o palatkanın dəmirlərinə oxşayır. Həmin o qalın mismarlar ki, onlar vururdular, döyürdülər İsa Məsihin əllərindən, ayağından və bu Allahın fikrini bizə görə daha da qəti eləyirdi, daha da bir cür eləyirdi. Bu tərpənməyəcək, bu bitirilib, mən insan haqda yalnız bu cür düşünə bilərəm, yalnız lütfdür. Heç nə bunu dəyişə bilməz. Heç nə bunu tərpədə bilməz. Və ikinci şey ki,
Mən bugün demək istəyirəm ki, Rəbb bizi o yerə gətirir, harada ki, o bizə bu münasibəti göstərir. Harada o bizə öyrədir, nə deməkdir qurban olmaq, nə deməkdir çarmıx. Və yalnız çarmıqdan keçəndən sonra, yalnız o həmin çarmıxın mismarları nə olduğunu biləndən sonra biz də möhkəmlənirik və insanlara baxırıq həmin o İsa Məsihin bitirilmiş işi əsasında. Mən yadıma saldım necə Davud Şaula baxır və Şaulun yaxşı günləri olurdu, pis günləri olurdu. Şaul Davuda məhəbbətlə yanaşır, sonra Şaul birdən partlayır və istəyir hücum eləsin Davuda, sonra yenə yaxşıdır. Şaulun fikirləri iki cür idi. O sanki iki qəlbli idi. O bilmirdi, gəx belə eləsin, gəx elə eləsin. Amma Davud, onun xüsusi münasibəti var idi. O bilirdi Şaul kimdir. O bilirdi, necə yanaşmalıdır Şaula. Və hətta Şaul öləndən sonra o Şaula görə bir mahnı yazır, bir mahnı oxuyur. Davudun fikirləri Şaul haqda, bu Allahın fikirləri idi. Ona görə bizə çarmıq lazımdır ki, biz Filiplərə məktubda yazıldığı kimi İsa Məsihin düşüncələrinə malik olaq. Necə İsa Məsih nələrdənsə keçib və indi ata, oğul və müqəddəs ruh insan haqda bir fikirə malikdilər. Orada bir fikir var, ikinci fikir yoxdur. Bir lütf fikri. Və Rəbb indi bizi öyrədir bunu. Rəbb bizi gətirir sakit bir yerə və biz nələrdənsə keçirik onunla birlikdə. O yerdən çıxanda biz baxırıq insanlara. Fərqli küləklər var orada. İnsanlar dəyişilə bilər. İnsanlar bizə müxtəlif münasibət göstərə bilərlər. Bizə qarşı yaxşı ola bilərlər, pis ola bilərlər. Amma biz dəqiq bilirik onlar kimdilər. Biz dəqiq bilirik ki, onlar Allahın sevimli övladlarıdır. Eləcə də özümüzə görə. Biz görə bilərik necə biz düşürük, necə nələrsə praktiki olaraq nələrsə baş verir bizim həyatımızda. Amma çox vacibdir, öz əqlimizlə biz qoruyaq o bir fikri və ikinci fikri buraxmayaq. Heç ehtimalı da belə buraxmayaq ki, bəlkə biz o deyilik, bəlkə biz Rəbbin sevimliləri deyilik və yaxud nəsə. Amma bir fikir. Lütf fikri. Çünki o Allahın fikridir. Və biz o fikri qorumaq istəyirik özümüzdə də. Özümüzə qarşı, başqa insanlara qarşı.